Türkiyənin xarici işlər naziri Mevlud Çavuşoğlu Belçikanın paytaxtı Brüsseldə rəsmi səfərdədir. Səfər çərçivəsində Türkiyə xarici işlər naziri Avropa İttifaqının xarici əlaqələr və təhlükəsizlik siyasəti üzrə ali komissarı Josep Borrell və Avropa Komissiyasının bəzi üzvləri ilə görüş keçirib. Danışıqlarda əsas müzakirə mövzusu Avropa İttifaqı ilə Türkiyə arasında vizasız rejim və gömrük ittifaqıdır. Görüşlərdən sonra Joseph Borel və Mövlud Çavuşoğlu mətbuat konfransında keçirib. Bu gün və sabah Mövlud Çavuşoğlunun Brüsseldə Avropa Birliyi Şurası və Avropa Komissiyasının rəsmiləri ilə həmçinin Avropa Parlamentinin bəzi üzvləri ilə görüşləri planlaşdırılıb. Görüşlərdə əsas məqsəd isə Türkiyə prezidenti Rəcəp Tayip Ərdoğanın da dediyi kimi Avropa Birliyi ilə Türkiyə arasında yeni bir səhifə açmaqdır.